Ölkəmizə yaz fəsli qədəm qoydu. Həmin vaxt gecə ilə gündüz bərabərləşib. Günəş ekvatoru kəsməklə cənub yarımkürəsindən şimal yarımkürəsinə keçib. Beləliklə, şimal yarımkürəsində yaz fəsli başlayıb. Yaz fəslinin uzunluğu 92 gün 17 saat 33 dəqiqə 23 saniyə olacaq. Bugün havada baharın xoş ətri duyulsa da, qarşıdakı günlərdə hansı hava şəraiti bizi gözləyir, sujetdən biləcəyik. Baharın gəlişi əsasən mart ayının 19-u və ya 20-sinə təsadüf etsə də, bu il nadir hallardandır ki, yaz mart ayının 21-ində daxil oldu. Qeyd edək ki, 21-ci əsrdə yaz bərabərliyi 21 mart tarixinə cəmi 2 dəfə düşəcək. Vətənimizə yaz fəsli bugün saat 01 saat 24 dəqiqə 24 saniyədə daxil olub. Bugündən başlayaraq, deməli, gündüzlər uzanmağa başlayır və bu davam edəcək. Düz iyun ayının 22-sinə kimi sırf astronomik hadisədir. Şimal yarım kürəsində yazın başlanğıcıdır. Həmən gün günəş koordinat başlanğıcından keçir və beləliklə də biz tamamilə bütün məsələtini deyə bilərik ki, il təzələnir. Bugündən yaz gəlsə də havalar hələ bir neçə gün baharla ayaqlaşmayacaq. Axşam saatlarından Abşeron yarımadasında hava yağıntılı olacaq. Mülayim şimal qərb küləyi əsəcək. Dağlıq və dağətəyi rayonlarda yağış, hətta qar yağacağı ehtimal edilir. Martın 23-dən sonra isə yazın xoş nəfəsini hiss etmək mümkün olacaq. Gecə və səhər saatlarında bəzi bölgələrdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu aran rayonlarında 16-21 dərəcə, dağlıq ərazilərdə isə 10 dərəcəlik isti olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yağıntılı və dumanlı hava şəraiti ilə əlaqədar olaraq bəzi magistral avtomobil yollarında görünüş məsafəsinin 300-800 metrədək məhdudlaşacağı bildirilib. Aytac Babayeva, Sənan Kərimli, ATV Xəbər.